Şəkidə çəkilişləri davam edən Sara serialının kadr arxasında gərgin iş gedir. Əməkdaşlarımız bu dəfə aktyorları deyil, filmin arxa planında görünməyən qəhrəmanları sizə tanıdacaq. İzləyək. Oktyabr ayından etibarən ARB televiziyasında yayımlanacaq serial yay mövsümü boyunca Şəkidə çəkilişlərinə davam edəcək. İlk dəfə olaraq Pakistanlı rejissorların iştirakı ilə ərsiyə gələn ekran işinin ssenari müəllifi isə İlqar Fəhmidir. Oktimedia və White Roof Production'ın birgə layihəsi olan serialın kadr arxasında çalışanların əksəriyyəti peşəkarlardır. Həmçinin gənclərə də özlərini tanıtmaq imkanı yaradılıb. Bu mənim ilk işimdir və çalışıram ki, bu işdə biraz özümü yaxşı göstərməyə çalışım, yəni birinci işim olduğu bilinməsin. Və çalışdığımız qədər də bunun öhdəsindən gəlməyə çalışırıq. Düzü çox ağır işdir, çox çətindir. Fuad obrazını oynayıram, abituriyentdir, məktəbə hazırlaşır və kənddə öz sinif yoldaşı ilə sevgisini gizli saxlayır. Çünki kənd yeridir və bu eşidilsə pis hallana bilər. Serialın quruluşçu rəssamıyam, həm də rol almışam Nailə rolunu. Əsas xarakterlərdən birinin qızıyam, Davud bəyin qızıyam. Hadisələr 5 evdə cərəyan eləyir. Evlərin birində də əsas mənim səhnələrim olacaq. Həyəcanlı bir setdir. Hər kəs qaçır, ora qaçır, bura qaçır və çox maraqlıdır. Bu setdə olmaqdan çox məmnunam və təcrübə, çox böyük təcrübədir bu mənim üçün. Mənim ilk serialda ilk işimdir. İndiki təklif aldığım bu layihə çox maraqlıdır. Serialdır. Düzdür, serial sistemi art house filmlərdən çox fərqlənir. Ancaq mən görürəm ki, çox yəni müasir texnologiyalar istifadə olunur. İndiki dövrün tempi və müasirliyi bu filmdə var və mənə çox maraqlıdır işləmək bu komanda ilə. Qeyd edək ki, maraqlı sujet xətti olan serialda müəyyən bir hekayə, müxtəlif həyatı hadisələrlə yanaşı, cəmiyyətə müxtəlif sosial mesajlar ötürmək də nəzərdə tutulub. Pərvanə Mustafayeva, Aytəkin Şükürzadə, Zülfü Abdurrahmanov, Şəki.